Amerikanın məşhur Red Hot Chili Peppers rock qrupunun şərəfinə Hollywood'un şöhrət xiyabanında ulduz əkki olunub. Ulduzun verilməsi rock qrupun Unlimited Love, yəni Sonsuz Məhəbbət adlı 12-ci albomunun işıq üzü görməsi ilə bağlı olub. Qrupun minlərlə pərəstişkarı mərasimdə iştirak etmək üçün Hollywood bulvarında toplaşıblar. Qeyd edək ki, bu ulduz Red Hot Chili Peppers qrupuna verilən sadəcə 2717-ci olub. Məşhur rock qrupu fəaliyyəti boyunca 80 milyondan artıq albom satıb, eləcə də 6 Grammy mükafatına layiq görülüb.